Salam, Muambi xəbərlər buraxılışı efirdədir. Studiyada Emma Bayramova işləyir. Bugün səhər saatlarında Cavcavadze prospektində yol qəzası baş verdi. Yayılan məlumata əsasən təcili tibbi yardım maşını tikinti yaxınlığındakı köşklə toqquşub. Bəhsi keçən köşkdə binada işləyən işçilər idilər. Hadisə nəticəsində bir nəfər həyatını itirib, 12 nəfər isə xəsarət alıb. Baş verən hadisə ilə bağlı Gürcüstan Cinayət Məcəlləsinin 276-cı maddəsinin 3-cü hissəsi ilə cinayət işi açılıb. Bu maddə hərəkət təhlükəsizliyi və nəqliyyat vasitə lərinin istismarı ilə bağlıdır. Baş prokurorluqda keçirilən brifinqdə qeyd olundu ki, TBC bankın aktivlərində qanunsuz pulların yığılması və digər qanuna zidd hallara rast gəlinib. Söhbət 2008-ci ilin aktivlərindən gedir. Maliyyə monitoringi xidməti 2018-ci ilin may ayında TBC bankı bank müştəriləri olan hüquqi şəxsləri, bank administratorlarını və bəzi səhmdarların maliyyə fəaliyyətlərini tədqiq etməyə başladı. Baş prokurorluq isə 2018-ci ilin avqustun 2-sində qanunsuz gəlirin leqallaşdırılması faktı ilə bağlı cinayət işi açdı. TBC Bank da öz növbəsində bəyanat yaydı. Son bir həftədə qrip virusu ilə bağlı klinikalara müraciətlər azaldı, ancaq tibb müəssisələrinin fövqəladə rejimdə işləməsi davam edir. Xəstəliklər Nəzarətinin Milli Mərkəzinin Elmi Şurasının rəhbərinin dediyinə görə, qripə qarşı peyvəndlər indi də edilə bilər. Qori rayonunun Berbuki kəndində 9 aylıq qızın ölüm səbəbinin H1N1 virusunun olub-olmadığını tibbi ekspertiza müəyyən edəcək. Ölən uşağı dünən gecə Qvareli munisipalitetinin Axalsopeli kəndinə evinə apardılar. Ana və Uşaq Mərkəzi İyavn Ananın pediatri deyir ki, valideynləri uşağı Tbilisdəki klinikadan öz başına gətirdilər və Qori xəstəxanasında müalicədən də imtina etdilər. 9 aylıq qız uşağı Tbilisdəki klinikaların birində qızılca və pnevmoniya diaqnozu ilə müalicə görürdü. Faktla bağlı istintaq cinayət Məcəlləsinin 116-cı maddəsi ilə aparılır, hansı ki, insan həyatına xəbərdarlıq etmədən zərər verməyi nəzərdə tutur. TLT-də ailə zorakılığı əsasında insan sağlamlığına ciddi zərər vermək faktı ilə bağlı bir şəxs həbs edildi. İstintaq zamanı məlum oldu ki, həbs edilən şəxs yanvarın 8-də öz yaşayış evində qarşılıqlı münaqişə zamanı öz anasını bıçaqla yaraladı. Zərər görən qadın xəstəxanaya aparıldı, onun vəziyyəti hazırda stabildir. İdarənin məlumatına görə cinayət işi 3-dən 6 ilə qədər həbs cəzasını nəzərdə tutur. Şəffaf ədalət üçün adlı koalisiya parlamentə müraciət edir ki, hakimlərin seçilməsi qaydası ilə bağlı işləməyə dərhal başlasın. Qeyri-hökumət təşkilatları bu barədə bəyanatı mətbuat konfransında verdilər. Onların dediyinə görə, Konstitusiyanın yeni versiyasının qüvvəyə minməsindən sonra Ali Məhkəmənin hakimlər və sədr namizədlərinin təqdim edilməsi Ali Ədliyyə Şurasının səlahiyyətinə daxil edildi. Ancaq bu vaxta qədər orqan qanunu ilə müəyyən edilən əlavə kvalifikasiya tələbləri və namizədlərin təqdim edilmə qaydası təqdim edilməyib. Koalisiyada bəyan edirlər ki, iqtidar dəstəsi ədliyyə sistemində mövcud olan ağır vəziyyəti dərk etməlidir və müvafiq tədbirlər görməlidir. Koalisiya parlamentə müraciət edir ki, ümumi məhkəmə haqqında orqan qanunu ilə bağlı dərhal işləməyə başlasın. Bununla yanaşı qeyri-hökumət təşkilatları hesab edirlər ki, bu vaxta qədər Ali Ədliyyə Şurası tərəfindən təqdim edilən hakimlər siyahısı qanunverici orqandan dərhal geri çəkilməlidir. Birləşmiş müxalifət Rustavi mikroavtobuslarına tarifin artırılmasını etiraz edir. Zurab Melikişvili və Rustavi Sakrebuloslunun Milli Hərəkət Partiyasının üzvləri mövzu ilə bağlı bugün brifing keçirdilər. Onlar bəyan edirlər ki, şirkət və Rustavi meri yolçuluq tarifini bir-birləri ilə razılaşaraq artırdılar. Müxalifət tələb edir ki, Tbilisi-Rustavi yolçuluq tarifi yenə bir lari yarım olaraq qalsın. Əks təqdirdə onlar etiraz aksiyası keçirəcəklər. Qudauri-Kobi avtomobil yolu hissəsində dağdan qar sürüşməsi və yaxud lavina təhlükəsinə görə avtonəqliyyat vasitələrinin hərəkəti dayandırıldı. Ətraf mühitin Milli Agentliyinin məlumatına görə Mleta-Qudauri hissəsində avtonəqliyyatın hərəkəti patrol polisinin nəzarəti ilə davam edəcək. Agentliyin məlumatına görə yüksək dağlıq regionlarda güclü qar yağışı gözlənilir. Sinoptiklərin proqnozuna görə dənizdə 4-5 balıq qasırğa da gözlənilir.
Donald Trump oval kabinetdən ilk bəyanatını verdi. Amerika Birləşmiş Ştatlarının prezidenti Meksika sərhədi ilə bağlı yaranmış vəziyyət haqqında danışdı. İqtidar fəaliyyətinin qismən dayandırılmasından 18 gün sonra Trump bəyan etdi ki, qeyd olunan problem getdikcə artan bir krizisdir və ölkə təhlükəsizliyinə ciddi təhlükə yaradır. İqtidar işinin qismən dayandırılmasında Ağ Evin lideri demokratları suçlandırır. Donald Trumpın bəyanatına görə qeyd olunan problemin həlli asandır, ancaq demokratlar sərhəddə divarın tikilməsinə qarşı çıxırlar. Bununla yanaşı, Ağ Evin lideri bəyan etdi ki, divarın qaldırılması onun tərəfindən Meksika ilə nail olunan razılaşmadan əldə edilən gəlir vasitəsi ilə mümkündür. Donald Trump qorxuyu seçdi. Biz isə faktlara üstünlük veririk. Demokrat partiyasının liderləri öz ictimai bəyanatlarını bu sözlərlə başladılar. Nümayəndələr Palatasının spikeri Nancy Pelosi və Senatın azlıqlar lideri Chuck Schumer Amerika xalqına Donald Trumpın bəyanatından sonra müraciət etdilər. Nancy Pelosi'nin bəyanatına görə Ağ Evin liderləri ölkədə mövcud olan vəziyyətlə bağlı verilən bəyanat zamanı dezinformasiyayı seçdi. Chuck Schumer'in dediyinə görə Amerika Birləşmiş Ştatlarının hər prezidenti oval kabineti xeyirli məqsədlər üçün istifadə edirdi. Donald Trumpın bəyanatının məqsədi isə tamamən başqa idi. Demokratların dediyinə görə Donald Trump Amerika xalqını rehin götürüb. Avstraliyada bir neçə konsulluq və səfirliklərin ünvanına şübhəli əşyalar göndərildi. Yayılan məlumata görə şübhəli əmanətlər Melbourne və Canberra şəhərində Almaniya, İtaliya, İsveçrə, Pakistan, Yunanistan və İndoneziya səfirliklərinə göndərilib. Məlumatın yayılmasından sonra konsulluqlarda və səfirliklərdə əməkdaşların evakuasiyası həyata keçirildi. Hazırda diplomatik idarələrdə polis, itfaiyyə xidməti və xilas edən briqadalar səfərbər olunub. Avropa İttifaqı İrana qarşı sanksiyalar qoydu. Qadağanlar İranın kəşfiyyat agentliyinə və iki İran vətəndaşına aid oldu. Qərb qara siyahıya atılan şəxsləri Avropada baş verən bir neçə qətl işi ilə əlaqələndirir. Niderlandların Xarici İşlər Nazirliyinin bəyanatına görə, Niderlandların kəşfiyyat xidmətinin dəlilləri var ki, 2015-ci ildə Almere şəhərində və 2017-ci ildə Haqada baş verən qətl cinayətlərində məhz İran məsuliyyət daşıyır. Hər iki hadisənin qurbanı əslən İranlı idi. Onlar İran İslam Respublikasındakı rejimin oponentləri idilər. Oktyabr ayında isə Fransa İranın kəşfiyyat xidmətini Parisdəki tədbirlərdən birində baş verən hücumda suçladı. İran İslam Respublikası isə Qərbin suçlamalarını rədd edir. Amerika Birləşmiş Ştatları İrana qarşı təzyiqi yaxın gələcəkdə daha da gücləndirəcək. Bu barədə bəyanatı Mike Pompeo Yordaniyanın Xarici İşlər Naziri ilə görüşdən sonra verdi. Dövlət katibinin dediyinə görə Vaşinqton diplomatik və iqtisadi təzyiqi gücləndirərək 2018-ci ilin may ayında verilən qərarı həyata keçirəcək. 2018-ci ilin may ayında Donald Trump İranın nüvə məsələsi ilə bağlı nail olunan razılaşmadan çıxacağı haqqında bəyanat verdi. Tarixi sənəddən çıxandan sonra isə Amerika Birləşmiş Ştatları İran İslam Respublikasına qarşı sanksiyalar yeniləşdirdi. Səudi Ərəbistanlı gənc qadını hansı ki ailəsindən qaçıb Bangkokut hava limanında yerləşən mehmanxanayı tərk etməkdən imtina edir, BMT tərəfindən qaçqın statusu verildi. BMT-nin qaçqınlar agentliyi Səudili qadının işini müzakirə üçün Avstraliyaya tapşırdı. Qadın isə hazırda mehmanxanadan çıxmaqdan imtina edir. Gənc qadın bəyan edir ki, vətəninə qaytarıldığı halda ailə üzvləri onu İslam qanunlarını pozduğuna görə öldürəcəklər. Taylanda qadının atası və qardaşı getdilər, ancaq Əlkunun adlı gənc qadın onlarla görüşməkdən imtina edir. Məlumdur ki, Səudi Ərəbistanda İslamdan dönmək ölümlə cəzalandırılır. Bugün sizə çatdıracaqlarımız bu qədərdir. Sağ olun, sağlıqla qalın.